Salam, hər vaxtınız xeyir olsun dostlar. Bu günlərə xoş bir gündür. Azərbaycanımızın birinci xanımı, vitse-prezidenti Mehriban Əliyevanın doğum günüdür. Mən fürsətdən istifadə edərək vitse-prezidentimiz Mehriban Əliyevanın doğum günü münasibəti ilə təbrik edirəm. Sağlam can sağlığı, yüz yaşasın. Həyat yoldaşı prezidentimizin üzərindən, övladlarının üzərindən, nəvələrin üzərindən əksik olmasın. Azərbaycan xalqının üzərinə əksik olmasın. Həmişə bizimlə olsun. İndi mənim bu çıxışımdan bəzi üzr istəyirəm, geri zəkalı insanlar ki var. Geri zəkalı insanların bəziləri qıcıqlanacaq ki, üzr istəyirəm, dövlətə nə bilim, quyruq eləyir, nə bilim, dövlətə girən eləyir. Amma öz adınızı başqasına qoymayın, o insanlara demək istəyirəm. Və Allah göydən baxır, başqasının da haqqına, söz haqqına. Həm söz haqqına, həm zəhmət haqqına girməyin. Allah görür. Mən elə bir kişinin oğluyam ki, mənim atam 44 günlük müharibəmiz gedən vaxtı 61 yaşında dünyasını dəyişdi. Sentyabrda müharibələrimiz başladı, oktyabrın 10-u 61 yaşında dünyasını dəyişdi. Yəni o vaxtki Gəncə, indiki o vaxtki Kirabat, indiki Gəncə şəhərində əlaçı oxuyub, aqronomluq oxuyub və 82-ci ildən 21 yaşından o insan necə deyirlər, yetim olaraq öz üzr istəyirəm, ailəsini, anasını, qardaş bacılarını yığıb başına onlara ağsaqqallıq eləyib, böyüklük eləyib. Hər oğlun işi deyil, 21 yaşında Sovetin dövründə 21 yaşında ağsaqqallıq eləmək hər bir kişinin işi deyil. İndi 50-60 yaşında kişilər var, bəziləri ki, ağsaqqallığı bacarmır. Nəysə, bunları qoyaq bir tərəfə. 100 yaşasın vitse-prezidentimiz, can sağlığı və vitse-prezidentimizdən bir xahişim var. Heydər Əliyev Fondunun prezidenti olaraq. Bax, gördüyünüz məktubu görürsünüz. Bax, eyni mətndə məktubdur. Yəni burada eyni mətindir. Baxın. Bir dənə adlıqları dəyişilib. Hörmətli prezidentimiz cənab İlham Əliyevin ünvanına telegrama baxın. Və burada vitse-prezidentimizin ünvanına telegram. Eyni mətindir, eyni yazıqdır. Bir də kompüterə çıxmış bir yazıdır. Sadəcə başlıqları dəyişilib. Hörmətli vitse-prezidentimiz Mehriban Əliyevanın ünvanına. 44 günlük qələbəmiz başlayan bir vaxtdan bu məktublarım Heydər Əliyev Fondunda yalan olmasın. Yalan olmasın, bir 30 dənə var. Hər məktubumda bir 2 manat, 3 manatdan göndərmişəm telegram ilə. Heydər Əliyev Fonduna. Yalan olmasın, bir 30 dənə var. Amma məktubuma hələ ki Qarabağımız 4-5 il ərzində bir yarı da olsa bərpa olundu, amma mən məktubuma cavab vermədi. Cənab prezidentimiz İlham Əliyev hər dəfə deyir ki, çıxışlarında, istər efirlərdə, istər sosial internet medialarında, sosial medialarda deyir ki, kimsə bizi görmək istəsə, şikayəti varsa bizə məlumat ötürsün, göndərsin, telegrama göndərsin və siqnal versin. Və cənab prezident və vitse-prezident, sizin siqnal göndərirəm, amma siqnalı söndürürlər. Sizə gələn siqnalı Heydər Əliyev Fondu söndürür. İki dəfə də Heydər Əliyev Fonduda qəbulda olmuşam. Bir mart ayının 28-i, bir də sentyabr ayının 11-i. Daha doğrusu sentyabr ayının 1-i xəbərnamə göndərəblər, 11-i qəbula düşmüşəm. Və məni hər iki qəbulda da mənə belə deyək də, üzr istəyirəm, lori dildə olsa fırlatdılar. Və mən deyim, dövlətimizi görmək istəyirəm, prezidentimizi, vitse-prezidentimizi və qəbula düşmək istəyirəm. Mənə deyirlər ki, prezident adam qəbul etmir, vitse-prezidentimiz adam qəbul etmir. Mart ayının 28-i məni qəbul etdilər. Onlar dedikləri mən sizə deyəcəm. Yəni düzgün olduğu kimi real deyəcəm. Mənə deyirlər ki, aprel döyüşləri başlayacaq, Zəngəzur döyüşü heç olmasın, Allah heç etməsin elə bir döyüş. Mart ayının 28-də qəbul olanda dedilər ki, Zəngəzur döyüşü olacaq, ölkə başçımızın başı qarşı, prezidentin başı qarşı bu Zəngəzur döyüşünə qəbul etməyəcək. Və sentyabrın 11-də dedilər. Mən onlara bir fikrimi çatdırdım. Dedim ki, onlara dediyimi sizə deyim. Dedim, qardaşım, ay xanımlar, mənim evimdə görürsünüz, bax, vətənpərvər kimi, bax, bu dekorasiyanı 8 ildir qurmuşam bu dekorasiyanı mən də evimdə də. Vətənpərvər kimi hər bir Vətənpərvər bir insan olaraq və evimdə də 44 günlük qələbə bizdə bayraq almışam, böyük bir bayraq. Əgər məni qəbul etməsəniz, mənim siqnalımı dövlətimizə çatdırmasanız, mən birbaşa prezident aparatının qabağına gedərək bayrağımla mən özüm prezidentimizdən kömək istəyəcəm qəbuluna düşmək üçün. Bu mənim arzumdur. Mənə onlar dedilər ki, mart ayının 28-də, sentyabrın 11-də. Onlar dediklərini sizə deyim, siz də biləsiniz. Hediyə Fondunun prezidenti cənab vitse-prezidentimiz Mehriban Əliyeva. Eşidin sizə. Orada mənim 30-a yaxın məktubum var. Şükürov Vüqar İmamverdoğlu. Şükürov Vüqar İmamverdoğlu. Oxuya bilərsiniz məktubumu. Mənə deyirlər ki, prezident adam qəbul etmir. Mən onlara dedim ki, bu Heydər Fondunu Ulu Öndərimizin adını açmısınız. Ulu Öndərimiz həmişə deyir ki, mən Naxçıvandan Bakıya bir pencəyimi, bir kostyumu götürüb qardaşım Cəlal Əliyevin evinə gəldim Bakıya. Yəni, o vaxt bilirsiniz ki, Heydər Əliyevi bir çox qurumlar, bir çox xarici ölkələr ona hədəfə almışdılar, onlara sıxma boğmaya aldılar dövlətimizi, prezidentimizi və Allah rəhmət etsin Cəlal Əliyevə də, onun qardaşı Cəlal Əliyev də, yəni Ulu Öndərimizi qorudu Heydər Əliyev cənablarını daxili qurumlardan, daxili insanlardan, xarici ölkə insanlarından. Sözüm onda deyil. Və həmişə də Azərbaycan xalqının yanında olub Ulu Öndərimiz Heydər Əliyev cənabları və qaçqın köçkünlərin yanında olub, yaxşı günündə, pis günündə, çadırlarda, vaqonlarda, qaçqınların, mən özüm də Biləsuvar şəhərində 3 saylı çadır şəhərciyində 1994-cü ildən 98-ci ilə qədər yaşamışam, zülmlər çəkmişik, əziyyətlər çəkmişik və Ulu Öndərimiz həmişə bizim yanımızda olub, belə qaçqınlar toylarında da oynayıb, Cəbrayıl toyunda da Biləsuvarda oynayıb, özünüz orada lent yazısında görürsünüz. Demişəm ki, yəni qardaşım, Heydər Fonduna deyirəm, ya mənim səsimi çatdırın dövlətimizə, prezidentimiz deyə mənə siqnal ver. Ya siqnalını çatdırın qardaş, ya da ki, o Heydər Fondunun adını dəyişin. Başqa ad qoyun. Bilirsən niyə? Pis başa düşməyin. Yəni ki, o kişinin adına, şəxsiyyətinə ləkə gətirməyin. Ulu Öndərimiz xalqın içində olub, millətin içində olub, qaçqın köçkünlərin içində olub, katibin, kütübün yanında olub. Əgər onun adını fonda qoyursunuzsa, sonra da vətəndaşı yola verirsinizsə, üzr istəyirəm belə, fırladırsınızsa, yola verirsinizsə, onun teleqrammasını, məktubunu çatdırmırsınızsa dövlətə, prezidentimizə. Nəsə oldu, prezidentimiz deyir, mənə siqnal ver, o siqnal da sönür. Heydər Fondu söndürür siqnalı. Eləmirsinizsə, yəni Ulu Öndərimizin adına ləkə atmayın, onun şəxsiyyətinə, adına ləkə atmayın. O insan cəmiyyətin içində olub, insanların içində olub, xalqın içində olub, qaçqın köçkünlərin içində olub. Fondun adını dəyişin. Əgər vətəndaşı qəbul etmirsinizsə, yəni düzgün başa düşün, yəni real. Mən onlara fikrimi heç çatdırım. Dedim, qardaş, əgər mənim siqnalımı çatdırmasanız dövlətimizə, evdə böyük bayrağım var. 44 günlük qələbəmizdə almışam, ən böyük bayraqdır. Atıb çiynimə vətənpərvər kimi. Bir prezident aparatının qəbuluna gedəcəm. Çünki mən dövlətimizi istəyirəm. Yəni, mən həqiqətən də dövlətimə bağlı bir insanam. Allahımı, Quranımı, Peyğəmbərimi, Əhl-i Beytimi sevən, dövlətimi, xalqımı sevən vətənpərvər bir insanam. Özüm də musiqiçi bir insanam. Həmişə də Azərbaycan bayrağı, Türk bayrağı mənim yanımda olub. Azərbaycan, Türkün adını daşımışam hər yerdə. Yəni, vətənpərvər bir insanam. Heç vaxt da dövlətimə, xalqıma qarşı da necə deyərlər, naxələf kimi çıxmamışam, mənfi fikirlərim olmayıb, pis hərəkətim olmayıb. Həmişə dövlətimə, xalqıma bağlı vətənpərvər bir insan olmuşam. Əgər bu dekorasiyadan o görünür ki, 8 ilə yaxındır, 8 ilə yaxındır bu dekorasiyamı qurmuşam. Görsən, Ali Başkomandanımızdır, imamımızdır, Ulu Öndərimizdir, Ulu Öndərimizdir, prezidentimizdir, yenə prezidentimizdir, Azərbaycanımızın, Türkiyəmizin bayrağıdır və Məkkə Mədinə şəhərinin portretidir. Yəni, bu dekorasiyanı mən 8 ilə yaxın qurub, yaxşı mənada çıxışlarımı burada edirəm. Bu dekorasiyanın önündə. Üzümü tuturam, yenə deyirəm, prezidentimiz cənab İlham Əliyevə və vitse-prezidentimiz Mehriban Əliyevə, Heydər Əliyev Fondunun bir rəhbəri olaraq. Siz bu haqda ölçü götürün. Mənim, yenə də deyirəm, belə pis çıxmasın, 30-a qədər məktubum var orada Heydər Əliyev Fondunda. Şükürov Vüqar İmamverdoğlu. Mənim məktubumu sizə çatdırdım. Düz 44 günlük qələbəmiz vaxtından, 44 günlük qələbəmiz günündən bu məktublar sizə gəlib. Heydər Əliyev Fondunda çoxdur. 30-a yaxın var, yalan olmasın. Hər dəfə də mənə çağırırlar, deyirlər ki, prezident adamı qəbul etmir. Sən prezidentin adından niyə danışırsan, ya vitse-prezidentin adından özün qərar verirsən? Məktubu çatdı, öz vəzifə borcunu yerinə yetir. Yəni, birinci mədəniyyət buradan başlayır. Vətənpərvərlik buradan başlayır. Yəni sosial medialarda da varam. Yəni Vüqar Cəbrayıllı olaraq, Vüqar Cəbrayıllı kimi baxa bilərsiniz öz səhifələrimə. Mən vətənpərvər bir insanam, dövlətimə, xalqıma bağlı vətənpərvər bir insanam. Bu günə qədər də heç vaxt dövlətimə, xalqıma qarşı bir mənfi bir fikirlərdə olmamışam. Həmişə dövlətimi, xalqımı sevmişəm, dəstəkləmişəm. Özüm də Allaha yaxın bir, necə deyirlər, din əhliyəm. Yarı bir seyid bir insanam, yarı seyidlik olan bir insanam. Allahdan nə dua edirəmsə, Allah dualarımı qəbul edir. Bunu biləsiniz. Xahiş edirəm vitse-prezidentimizdən cənab Mehriban Əliyeva və prezidentimiz cənab İlham Əliyevdən. Məni qəbul edin. Sizdən xahişim budur. Heydər Əliyev fondu üzr istəyirəm. Məni yola verir. Elə yanından deyir ki, prezident adam qəbul etmir, məktublarda itbat edir. İtbat olur. Sağ olun, var olun. Yəqin ki, mənə başa düşəsiniz. Mənim arzumdur. Allah and olsun. Həyatda arzum olur ki, ulu öndərimizi görüm. Heydər Əliyev cənablarının. Çünki o kişi adamıdır. Mən babalarımın yüzünü görməmişəm. Babalarım cavan dünyasını dəyişib. Yəni, onlar da samballı insanlar olublar. Yəni, cəmiyyət içində olan hörmətli insanlar olublar. Babalarımın yüzünü görməmişəm. Ulu öndərimizi görmək istədim. Qismət olmadı. Hər dəfə onun qəbrinə gedirəm, ziyarət edirəm. Ömür gün yoldaşı, akademik, göz həkimi Zərif Əliyevanın da qəbrini ziyarət edirəm. Amma ikinci arzum olub ki, prezidentimizi görüm, cənab İlham Əliyevi və vitse-prezidentimiz Mehriban Əliyevanı. Yəni, vitse-prezidentimiz də Heydər Əliyev fondunun rəhbəri olaraq xahiş edirəm. Heydər Əliyev fondu yola verir bizi. Məktubları ötbat edirlər, prezident adam qəbul etmir. Nətər o da Türkiyənin ölkə başçısı Rəcəb Tayyip Erdoğan xalqını qəbul edir. Amma bizimki niyə? Çünki onun köməkçiləri vətəndaşın şikayətini çatdırır. Vətəndaşın problemini çatdırır. Amma Heydər Əliyev fondu bizim şikayətimizi, problemimizi dövlətimizə çatdırmır. Biləsiniz. Sağ olun, var olun. Yəqin ki, mənə başa düşdünüz. Yəni, sosial medialarda baxarsınız bu videoya, yəqin ki, qarşınıza çıxsa, mənə, yəni, xahiş edirəm, internet səhifələrində, sosial medialarında olan dostlarım, mən bu videolarımı paylaşın. Cənab prezidentimiz və vitse-prezidentimiz mən bu, necə görsün bu çıxışımı. Bax, yenə deyim, bax. Bax, bu məktublardır. Heydər Əliyev fonda yalan olmasın 30 dənə var. Oxuya bilərsiniz, baxın. 30'a yaxın var. Heydər Əliyev fonda doludur. Ha? Heydər Əliyev fonda doludur. Baxa bilərsiniz. Yəqin ki, mənə başa düşdünüz. Cənab prezidentimiz İlham Əliyevin ünvanına. O da vitse-prezidentimiz Mehriban Əliyevanın ünvanına. Eyni mətindir, baxın. Yəqin ki, mənə başa düşdünüz. Mənim videomu paylaşın. Prezidentimiz və vitse-prezidentimiz görsün ki, Heydər Əliyev fondunun işçiləri yola verirlər vətəndaşa. Sağ olun, var olun.